Hazır həmişə xeyirlərdə xoş gördük səni. Allah mübarək eləsin bu İlqar Vaqif qardaşımızın xeyir işini inşallah. Hər birimizin, bütün Qaraqoyunlu kəndinin, bütün Vaqifi tanıyanların, onu xətirin istəyənlərin, şükürlər olsun ki, çoxdur bu cür insanlar. Ən böyük arzusuydur ki, Vaqifin bir toy olsun, Vaqifin oyunda bir iştirak eləyək. Allah heç kimin düşünmədiyi halda bayaqların bir yaxşı bir söz eşitdim. Həqiqətən Dağlıq Qarabağda cəmaat düşünmürdü, Vaqifin toyunda düşünmürdü. Yenə belə dualar eləyirdi. Amma şükürlər olsun ki, dualarımız qəbul oldu və Vaqifin bu günlərin toyunu görməyə Allah bizə nəsib elədi. Həm Vaqif özü gördü, həm hər birimiz gördü. Allah xoşbəxt eləsin, mübarək olsun. Bütün Azərbaycan xalqına həmişə belə xoş günlər. Mübarək toylar qismət olsun inşallah. Allah dua eləyə, tezliklə pandemiya burada. Bax, belə mağaralar qurulsun. Xeyir inşallah. Allah səni var eləyə.
Çok mühürbün. Hemşe toylarda, hemşe toylarda. Size de borcu olsun, size de kısmet olsun. Çok mühürbün konuşmak. Sana da kısmet olsun, hay eldeniz kanka. Tamam. Hay eldeniz, sana da kısmet olsun. Sağ ol. Ey koşular koşular gelmişsiniz koşular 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 mehriban koşular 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 gelmişsiniz koşular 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 mehriban koşular
Evet.